Sabahınız xeyir olsun, hər kəsi xoş gördük. Səhər-səhər əgər fərqli, ləzzətli səhər yeməyi yemək istəyirsinizsə, onda mütləq Evdar izləyin. Bugün sizin üçün yenə tost hazırlayacağım. Bunun üçün lazım olan ərzaqları sayaq, sonra keçək hazırlamağa. Fındıqdan istifadə edəcəm, pul biber, kəkli yoğurdu, bir diş sarımsaq, bitki yağı, bir də tomat pastası. Blender lazım olacaq, çünki bunları bizim xırdalamağımız lazımdır. Fındığı əlavə edirik blenderın içərisinə, bir diş sarımsağı, kəhli otunu, bir də pul biber. Zövqünüzə görə bunu əzəcəyik. Bunu blender vasitəsilə əzdik, qaşığı hazırladıq, sonra tomat pastasını əlavə edirik. Qırmızı biberdən də istifadə edə bilərsiniz, yəni əzməsindən, hər ikisindən qarışdıra bilərsiniz. Yəqin ki, artıq özünüz hazırlamağa başlayacaqsınız ev şəraitində, çünki yay gəldi. Mən bilirəm ki, bizim xanımlarımız hər şeyi öz əllərinlə hazırlamağı sevirlər. Qışda bəzi şeylər var ki, onu gedib heç marketdən almağa ehtiyac olmur. Hazır oldu. Sonra bu qatışığımızı çəkirik tost çörəyimizin üzərinə. Məndə biraz tutumsuzluq var, mütləq mən xörək hazırlayanda yanımda su olmalıdır, çünki həm çox qavdan istifadə edirəm, həm də ətrafa dağıdıram hazırladığım yeməyi. Ancaq deyirlər, xörək ətrafa dağılanda evə qonaq gəlir, onun nəyi pisdir? Ancaq bir şey pisdir ki, əgər bir nəfərlik özünüz üçün tost hazırlayırsınızsa, qapınız döyüldü, kimsə evinizə sizə qonaq gəldisə, təbii ki, ona şərik çıxacaq, onu bölüşdürmək gərəkəcək. Ancaq tez bir zamanda da hazırlaya bilərsiniz. Burada heç bir şey qalmasın, qabı yaxşı sıyıracam, bərəkətimiz suya qarışıb, axıb getməsin. Aha, səhəri bu qədər danışıramsa, gün ərzində Allah ətrafımdakı insanları qorusun. Səhəri necə başlayıramsa, bütün günüm elə davam eləyir. Bax, bu cür, bugünkü tostumuz da bu qədər. Tez, asan başa gəldi və ən əsası odur ki, çox ləzzətlidir. Hazırlayın, yiyin, sizə nuş olsun.